Belarus prezidenti Aleksandr Lukashenko ölkədə təkrar seçkilərin keçirilməyəcəyini bildirib. Lukashenko bu barədə bugün Minsk Təkər Traktor zavodunun işçiləri ilə görüşündə açıqlama verib. Heç vaxt təzyiq altında bir şey etməyimi gözləməyin. Heç bir təkrar seçki olmayacaq. Çünki nə MZKT, nə MAS, nə də BELAZ olmayacaq. 6 ayda hər şeyi məhv edəcək deyə Lukashenko qeyd edib. O, hakimiyyətə küçə etirazları ilə deyil, konstitusiya prosesi ilə yenidən bölüşdürməyə çağırıb. Ədalətsiz seçkilərdən danışırsınız və ədalətli seçkilər keçirmək istəyirsiniz. Mən bu suala cavab verirəm. Seçkiləri keçirdik. Məni öldürməyincə başqa seçkilər olmayacaq deyə Lukashenko bildirib.